Və Alarusda bu da növbəti əl işlərimizdən biri müştərimizə təhvil verdik. Bu kompleks yığıldı ümumilikdə 6 metr 50 sm yerdə. Manqalımız 16 şişlik, manqalımızın solunda kürə 85-in 65-ə. Kürəmizin yanında işçi stolu, manqalımızın sağ tərəfində ocaqüstü pes, bu pes təndir kimi də işləyir. Pesimizin də yanında olacaq işçi stolu və moytası. Kompleksimiz tam hazır vəziyyətdir. Və Alarusda bu da növbəti əl işlərimizdən biri müştərimizə təhvil verdik. Bu kompleks yığıldı ümumilikdə 6 metr 50 sm yerdə. Manqalımız 16 şişlik, manqalımızın solunda kürə 85-in 65-ə. Kürəmizin yanında işçi stolu, manqalımızın sağ tərəfində ocaqüstü pes, bu pes təndir kimi də işləyir. Pesimizin də yanında